Salam hörmətli kanal izləyicilərimiz. Bünəməsi Masaza qəsəbəsində şəxsi tikili 3 sot torpaq sahəsi üzərində inşa olunmuş möhkəm qoşa daşla inşa olunmuş evimizə məhz tanış edirəm. Bax evimizin birinci növbə həyət yanı sayəsində məhz tanış edim. Burda sol tərəf həyətnin birinci növbədə rahatlıqla da 2 dənə maşın daxil olub. Ondan sonra göstərdim ki, yolunu göstərdim sizə. Yəni 7-8 metr yolun eni var. Yəni rahatlıqın qapızın ağzından maşını saxladığa belə, yəni maşın kamaz da yəni sol tərəfindən keçə bilir. Həyətində bax belə. Mehəb ağacları və dekorativ ağaclar mövcuddur burada. Burada sol tərəfdə yəni ağac küləkmə üçün əlavə torpaq sahəsi saxlanılıb burada. Burada gözəl bir e, stol-stola var burada. Yay ərzində burada qəşəng istirat etmə olar. Evimizin fasadı və fasarlar burada gördüm, tarçovka emulsiya üzlənmədir. Burda yəni dekorativ gül şam ağacları, həyətin işıqlandırma sistemi, güllər mövcuddur. Burada pendiviş yəni, nağacı var burada. Evimizin sol tərəfindən də məsafəsi var buradan da göstərdim sizə. Yəni evimizin sol tərəfində, arxa tərəfində rahat çıxma keçimi olur. Evimiz 4 dövrəmək subağla təsirsiz olunur. Evimiz yaşayışlı evdir. Onu da xatırladım. Baxdı, belə bir gözəl bir keçə. Qəla sağıcı mövcuddur burada. Və sənədlərini də mən sizinlə tanış etdim əlbəttə qalanızdan. Burada gördüyünüz kimi qeydət vəsiqəsi var, körnəsəran camı var və burada evin tikinti plandakı mövcuddur burada. Allah hamsını mən sizə göstərdim. Yəni bu evimizi e, propskeyə düşə bilərsiniz. Yəni bu sənədlərlə birbaşa prospekt büçə bilərsiz. Yəni bunlar hamısı sənətdə keçərlə sənədlərdir. Onu da izahat verim sizə. Yəni lap kupçanı təzələdə bilərsiz. Yəni satan insan təzələmir, yəni, alan insan istərsə təzələdə bilər. Burada gördüyümüz ki, əl qapısıdır burada. Yəni damafondandır. Evin içində idarə olunur və bura isə əlavə olaraq qladovkası və burada xüsusi çəni mövcuddur burada. Əlavə su çəni də ki mövcuddur və jaruz da burada multi sistemdir. Bir də evimizin fasad görünüşünü görsəniz, bax belə bir fasad görünüşü var. Gözəldir, tikilidir. Burada payımağajlarıdır. Burada həyətində isə əlavə olaraq sanitar qoşanı mövcuddur burada. Bax bura ilə mən tanış idim. Bu həyətdə olan sanitar qoşağıdır. Və evin sağ tərəfində də gəlin də bax belə dekorativ ağac, payımağaqlar və güllər mövcuddur burada. Və bir tərəf sağ tərəfində isə Ə meyvə bağçalarıdır. Burada maşallah pomidor hündürlüyünə baxmaq olar ki, gördüyünüz kimi demək ağacı gəlib çatır. Burada da meyvə bağçaları mövcuddur. Evin arxa tərəfinə də mən sizə görsədim. Bax belə bir görünüş. Bax pəncərələr hamısı birbaşa öz həyətinə baxır. Burada da meyvə artar və bu həftən də göstərdim sizə evin arxa tərəfi bütün pəncərələr hamısı öz evə həyətinə aiddir. Və burdan podvalına girişsəsidir. Onu da göstərdim sizə. Bax belə bir girişsəsidir gördüyüm padvaldı qopburudu. Və xatırladım ki, evimiz Yoncalı ilə Can Təpənin kəsişməsindədir. Burdan birbaşa ə e, masazan girişinə də getməy olur və e, binə qədər binə qədər də getməy olur 142 nömrəli avtobus marşrut xəttinə də getməy olur 169 nömrəli marşrut xəttinə də getməy olur. Ərəlan dəqiqələrdə evimizin qiymətini ilə mən tanış edincə hörmət panaz lazım və indi isə evimizin sinəmə tanış edim. Burada gördüyünüz 5 daş kürsülü də evimiz. Kanalımıza abunə olmağı və bəğənmə unutmayın. Yeni satışa çıxan evlərlə 1-ci növbədə siz tanış ola biləsiniz. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Burdan da bir daha tayyans satışını görsün. Bax İndi isə evimizin içərisinə mən sizi salış edəm Hörmət Xan azizlərimiz. Evimizin içində bax belə bir geniş bir qabdrobsəsi var burada. Bu sol tərəfdə ayaqqabaq basmaq üçün şkafıdır və burada sağ tərəfdə isə evimizin paltar asmaq üçün və ya da əlavə əşyalar qoymaq üçün şkafıdır. Kombi sistem burada da işdə vəziyyətdədir. Burdan birbaşa pəncərəsiz ösəyətinə baxır. Burada da kombi sistemidir, işdə vəziyyətdədir. Geniş bir parapetdir burada. Onu da görsədimsə və mətləğlə təъsüs olunub onu göstədim sizə. Və buradan evimizin içinə. Gördüyünüz kimi 1.70 1.80 2 metrə yaxın koridordur, yəni enli koridordur və sol tərəfdə sanuzeldir, sol tərəfdə mətbəxdir, üzbəzdə üzbə qonaq otağı, sağ tərəfdə isə 2 dənə yataq otaqları mövcuddur. Evimizin hündürlüyü isə gördüyünüz kimi 3 metrə yaxın da da 3 metrə hündürlükdür. 1-ci nömrədə sol tərəfdən mən sizə sanuz ilə tanış edim. Burada sanuzun qarşısında gördünüz bax belə bir geniş bir yer var. Yəni sanuzdan istifadə etdikdə, yəni rahatlıqla burada paltarları dəyişmək olar. Və indi isə sanuzun içini ilə tanış edim sizə. Bax belə bir sanuz içi var. Xatırladım ki, evimiz 4 dövrəmə qoşa daşdır. Evimizdə hər hansı bir tikintisində problem yoxdur. Yəni evin çatısı və yaxud da digər problemləri yoxdur. Saxta dəftəkdəki mən sizə Yataq otağını tanış edəcəm. Bax, belə bir yataq otağıdır ki, 2 dənə pəncərə mövcuddur burada. Hər iki pəncərə də öz həyətinə baxır. Xatırladım ki, evimiz təcil olaraq satışa çıxıb, bütün əşyalar birlikdə satılır. Evimizdən yalnız bu pianinla və bir dənə televizor çıxacaq. Qalan bütün gördüyünüz bütün əşyalar hamısı evin içində qalacaq. Burada kondisioner də mövcuddur burada. Bu pəncərəsi də öz həyətinə baxır. Onu göstərdim sizə. Və bax bu pəncərəsi də birbaşa öz həyətinə baxır ki, onu da göstərdim sizə. Və burada da kombi sistem istifadə vəziyyətdədir. Xatırladım ki, evimiz 65.000 manata təzil olaraq satışa çıxıb. Burada sağ tərəfdə görəndə yəni əlavə olaraq yataq otağı var. Ən böyük yataq otağı bax bu otaqdır. E, Ümumiyyətlə evimizin kvadratı 110-120 kvadratdır. Ondu xatırladımsa 3 sot torpaq sahəsi üzərində inşa olunub. Bu gördüyünüz bütün əşyalar da evimizin içində qalacaq. Burda da pəncərəsi birbaşa həyətinə baxır bu taxta, şfonerli komodlu, tutubucqalar da bunlar hamısı qalacaq. Bir də burdan da göstərdim sizə. Evin remotu çox gözəl səliqə qorunulub. Evimiz yaşayışlı evdir. Qoşa daşdan inşa olunub. Burası evimizin qonaq otağıdır. Bax, ah, belə bir qonaq otağı mövcuddur ki, burada pəncərəsi birbaşa öz həyətinə baxır. Bu gördüyünüz bütün əşyalar da hamısı evimizin içində qalacaq. Yalnızca bir dənə bu televizordan başqa. Yəni evdə 2 dənə əşyamız çıxacaq, bir televizordan, bir də piyanodan çıxacaq. Burada da kombisi işlək vəziyyətdədir. Pəncərəsi birbaşa öz həyətinə baxır. Onu da göstərdim sizə. Burada da telefon və internet xətti işlək vəziyyətdədir. Ümumiyyətlə evin qaz, su, işıq mərkəzi kanal sistemi bunlar hamısı tam qaydasındadır. Ən bizə propskiyə düşə bilərsiniz və sonunda mətbəxə elə mən sizi tanıtdım. Mətbəx də gördüyünüz kimi yetərincə genişdir. Mətbəx mebeli yolundan sabah gördünüz ki, burada da sağda stolsu qoyul bala çın nahar etmək olar. Demək olar ki, harda da 13-15 kvadratlıq mətbəxdir. Mətbəx mebeli də bahalı mətbəx mebelidir, yəni ucuz mətbəx mebeli deyil. Burada da gördüyünüz bütün əşyalar smartdır. Paltoya yəni, maşındır. Ümumiyyətlə nə görürsə buradan smartdır. Burada isə damofon sistemidir burada. Yəni birbaşa burada multi sistemdir, realüzdə multi sistemdir kanalımıza abunə olmağı video bəğənməni unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah Tala belə gözəl evlər qismət etsin ki, rahatlıqla yaşaya bilsinlər.